Öləndə biz neyin edirik? Biz keşişi çağırırıq ki, keşiş gəlib bizi basırsın, ya molla çağırırıq. Hə? Bir mənalı olaraq hamımız mollanı çağırırıq ki, gəl bunu ərəb dilində bastır, İslam yolu ilə bastır, dəfnini, düzdür. Bəs yaxşı, bu həyatı niyə görə fransız kimi, ingilis kimi, rus kimi yaşayır? Hə? Zəhmət çəksin, həyatını da müsəlman kimi yaşasın ki, yoxsa bir də ölümlə, ölüm mərasimi ilə iş qutarmır ki? İnsan həyatı, Allah təala bizə Quran-ı Kərimi, bizə dini göndərib ki, biz onunla yaşayaq, onunla bastırılaq, yox. Bastırılmaq o cüzi bir andır, yəni həyatımızda bir andır, bir saat bizdən vaxt götürür. Amma 50 il 60-mızı biz 60 ilimizi biz yaşayırıq nə kimi? Başqa millətlər, başqa dinlər kimi tam Allahın əmrlərindən, qadağalarından məhəl qoymadan sonra deyirik ki, öləndə bir dənə bu gəl müsəlman kimi bastırın, 2 manat da veririk ki, sonra ayda bir dəfə, ildə bir dəfə və yaxud da cümə axşamlarında Quran oxuturacaq, onunla iş getdi. Vallahi onunla iş getmir. Onunla heç nə iş olmur. Yalandan özümüzü aldadıb özümüzə təsəlli verməyək. Həmişə bu misal çəkirik, yenə çəkirik, bəlkə misal bu yolla aydın olar. Təsəvvür eləyin, bir insan yol hərəkəti qaydalarını bilmir, oturur avtomobilə, gedir, vurur, əzir. Sürə bilmir də, yol hərəkəti qaydalarını da bilmir. Qırmızıda keçir, başqa bir böyük maşın gəlir, əzir, xaşıl eləyir onu. Sonra gəlir onun qəbri üstündə, deyir ki, ebi yox, sağlığı da bilməyib. Ebi yox, gəlin indi buna yol hərəkəti qaydalarını oxuyaq. Avtoinspektori gətirirlər, deyirlər, gəl yol hərəkəti qaydalarını oxu buna. Ta indi ebi yox, bilmədi, avariyyatda oldu, getdi. Faydası var ona. İnanın ki, dinimiz də belədir. Biz Qurani-Kərimi bu dünyada oxumayaq, sonra gözləyək ki, molla gəlib buna bizi oxuyacaq, onunla düzələcəyik. Əsla.